Plastmas turba gətirdilər, o başını yondular, bu başını yondular, keçirdilər. Ağzını da kamera ilə sıxdılar, simləri də yox idi idarənin. Getdilər, talxuçkadan aldılar, gətdilər, yanmış simlə bağladılar, getdilər. Səhər durduq gene həmin. İdarədən turba tapmadılar ki, bunu düzəltmək. Tapmadılar. Salam Melek. Onların dediyinə görə, burada yanımızda zəng. Bir şey olar, bu bir şey. Onu da dedilər, svarka aparatımız yanıb, generatorumuz yanıb, yox svarka. Azərsoyun svarka aparatı olmadı ki, bura. Bir şey dedi. Hə, şeydi. Svarka der, yanıbdı der. Bu gün nədir? İş günü deyir, ona görə deyir, heç arada onu düzəltdirə bilmir. O bir günə düzələsi, deyir, svarka yanıbsa da təzdən amortu olmalıdır. Böyük nazirlikdə elə şey olar, belə bu süt gedir, bu sənə qədər bir dənə? 100 tondan bəyəm çox gedir, onun təzliyinə baxayım. Adam bir gün suya çıxıb, onda 2 ton su gedir, qırandı, adi gəlir. 3-3 tonlar Başdan gəldi, nə düzəltdi, buraları mən yumuşam. Həm bunun suyundan, həm şlanqı verib yumuşam. Belə palçıq, yəni, canı keçə bilirik. Niyə vermirik, qardaş? Çəkirik də alın. Bax, burada yaşayan bir şey. Sağ olsun, qonşu da hamı burada. Sağ olsun. Və bu, birinci dəfə döy özü də. Təqiq axırı suyunda qədər bu suyu kimdən pulunu çıxacaq? Bu kişinin həyətindən. Sonra suya qalmayacaq. Bir də bax, şapkalı kişi gedirmizdən çıxacaq. Orada da sınıb. 53-cü ildə buraya turbaya qoyubdular. Bu indiki su idarəsi nəyə baxır ki, hara xərcləyir bu prezident verdiyi pulu, sudur. O burada pul buraxır, milyonlarla. Hara gedir o pullar? Ha vaxt dəyişəcək? Turbanın özünün 50 il vaxtı var, 30 il vaxtı var, onun sonu onu gerək dəyişəsən. Acı sayğaçlarının onlar 5 deyir, 5 ildən sonra dəyişirik, yox? Bu boyda xan suyla bir qəsəbənin köyünü vermək olar, belə şey. 100 metrada 5 yerdən sırf böyük durmaq, patlayıb deyicə o. 3-4 yerin ərzində. 100 metrə. Oradan axı promot telefon lükuna da olur. Telefon kabirləri suyun içindədir bizə. Burada da kabirlər mi? Bəli, orada da kabirlər, indi telefonları da xərab edir. Sən solbanın dibində telefon lükudur. Çəkəcəm, indi onların hamısını gedib çəkəcəm. Bir dənə güzəl nümayəndəsi buraya ağrını basmıyor, bax günəndən bəridir. Məkət Sovet qonşumuz zəng vurdu, siz də zəng vurdunuz da. Mən icra nümayəndəsindən biri gəldi, əmək sabahının burada bir qanunun bir addım irəli çıxdığı nədir? 20-si tökülür buraya, Pastavoyundan tutmuş, Çoskavoyundan tutmuş, icrasından tutmuş, Kənd Sovetindən tutmuş. İndi hanı qırılıblar? Məlumat verərik, gələrlər Allah qoyur. Ancaq müharibədə gizlənən kimi, indi bunlar da gizlənir tamısı. Müharibədə kasıbları, balaları getirdik, qırıldı, varlılar həm Dubaya qaçırdı balasını. İndi bu suyu kasını, kasını da. Uşaqlar məktəbə gedir, keçir, gedir. O yerdə yerdə məktəbə gedir. İçində özümüz keçə biləcəyik yox. Görürüm da, Bax, bizim şəhətini də çəkməyən qorxmayın. Qasın. Fərbar elə deyir. Deyir, sağ ol, sağ ol, sağ ol, deyək istəyirəm. Mən gələk, deyirlər, bir desinlər yapışam. Mən sözüm düzü deyir. Nə olubdur, nə çək, nə var, nə deyir, açıqaşıqa deyir. O şey deyir. Bu milləti qeydinə qalan yox. Su axır, buradan da telefon xəttinin kabelləri, yəni bu vəziyyət tam acınacaq.